Prezident İlham Əliyev Özbəkistan Prezidenti Şavkat Mirziyoyev ilə görüşüb, Özbəkistan lideri COP29-un yüksək səviyyədə təşkil olunduğunu vurğulayıb. Ali qonaq bildirib ki, ölkəsində Azərbaycana xüsusi münasibət var. İkitərəfli münasibətlərimizin inkişafında tarixi bir dövrün olduğunu deyən Özbəkistan Prezidenti, ölkələrimiz arasında bu il imzalanan müttəfiqlik münasibətləri haqqında müqaviləni qeyd edib və imzalanan sənədlərin əhəmiyyətinə toxunan Prezident İlham Əliyev diqqətə çatdırıb ki, yaşıl enerjinin inkişafı və ötürülməsi layihələrinin həyata keçirilməsi əlaqələrimizin mahiyyətini göstərir. Dövlət başçısı Xankəndi şəhərində tikiş fabrikinin inşası ilə bağlı layihəyə görə minnətdarlığını bildirib və burada xeyli sayda insanın işlə təmin olunacağının önəmini vurğulayıb. Sonra Azərbaycan və Özbəkistan prezidentlərinin iştirakı ilə Xankəndi şəhərində tikiş fabrikinin video bağlantı vasitəsilə açılış mərasimi olub.